Salam, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Bugün sizinlə çayınızda və şirniyyatlarda istifadə edəcəyiniz gül qurusunu necə hazırlayırıq, onu göstərəcəm. İlk öncə gördüyünüz kimi külləri tam açılmadan yığırıq, yəni qönçə vəziyyətində, balaca qönçələr olanda yığırıq. Daha sonra nəm dəsmalla və yaxud da ki, nəm salfet yardımı ilə hər tərəfini silirik. Çünki üzərində həm toz ola bilir, həm də ki, balaca-balaca cücələr ola bilir. Ona görə mütləq şəkildə silmək lazımdır. Biraz nəm oldu, bəs edir. Sildiyimiz gülləri boşqaba düzürük gördüyünüz şəkildə. Mütləq şəkildə aralı düzmək lazımdır. Çünki əgər güllər bir-birinə yapışarsa, həmin yapışan hissələri quruyarkən kiflənə bilər. Mütləq şəkildə bu cürə düzülməlidir. Təxminən 10 gün müddətində quruyur gülümüz. Gördüyünüz kimi qoxusunu sizə anlada bilmərəm. Çox gözəl qoxusu var həqiqətən. Bilirsiniz ki, bu gülün kilosu qurumuş vəziyyətdə çox bahadır. Əgər sizdə evdə varsa, hazırlayıb istifadə edə bilərsiniz. Daha sonra şüşə bankada mütləq şəkildə saxlayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.